Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilərimiz. Biz Masazır qəsəbəsindən sizi salamlayırıq. Masazır qəsəbəsində ən səfalı yerdə gözəl belə 2 mərtəbəli 4 otaqdan ibarət evimiz çıxıb satışa. Evimizin birinci mərtəbəsi yerdən 3 daş kürsülüdür. Belə bir gözəl böyük həyəti var. Evin yan və arxa hissəsinə keçmək olur. Bu evin üstünlüyü o biri evlərdən çoxdur. Evdə kombi quraşdırılıb. Sənədlərimiz isə tam mülkiyyətli kupçadır. İpotekası hazır olan şəxslər də müraciət edə bilər. Biz hal-hazırda dəhlizdəyik. Dəhlizdən sağda belə bir kombi üçün yer saxlanılıb. Kombi quraşdırılıb. Başlayaq ilk öncə evimizin qonaq otağından. Qonaq otağımız çox zövqlə təmir olunub. Pəncərələr işıqlıdır. Divarda belə bir gözəl TV stend yığılıb. Alçıbanda belə figurlar işlənilib. Burada isə evin mətbəxi yerləşir. Hamının arzuladığı belə gözəl evə sahib olun inşallah. Bu evimizin sanitar qovşağıdır. Aksesuarlar quraşdırılıb, tam təchizatdır. İndi isə qalxıb sizi ikinci mərtəbədə olan 3 yataq otağı ilə tanış edək. Siz bir gözəlliyə baxın, hörmətli izləyicilərimiz. Belə bir yataq otağı var. Bu ikinci bir digər yataq otağıdır. Çox zövqlü təmir olunub. Otaqları genişdir, səliqəlidir. Bu isə üçüncü bir yataq otağıdır. Burada abo işləri qalıb. Orada tamamlanıb veriləcək. Üçüncü bir yataq otağıdır. Burada evin sanitar qovşağı ikinci mərtəbədə olan. Aksesuarlar tam qurlaşdırılıb, tam təchizatdır. Burada evimizin eyvanı yerləşir. Eyvana çıxmırıq. Eyvandan həyət görünür. Bu gözəl evimizlə sizi yaxından tanış etdik. Allah alana da xeyir versin inşallah, satana da. Kanalımıza abunə olmağı unutmayın. İnşallah görüşərik.